Axşamınız xeyir. Yanvar ayının 29-unu olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın yağmursuz keçəcəyi, lakin gecə bəzi yerlərdə yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyi ara-bir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında hava yağmursuz olacaq, lakin gecə və səhər bəzi dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə -5-10 dərəcə, gündüz 2-7 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağıntısız olacağı, gecə və səhər bəzi dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Temperatur gecə -5-10 dərəcə, gündüz 2 dərəcə Şaxtadan 3 dərəcədək istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Qədəbəydə havanın yağmursuz keçəcəyi bildirilir. Hərarət gecə -5-10 dərəcə, gündüz 2 dərəcə Şaxtadan 3 dərəcədək isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə gün ərzində yağıntısız hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 1-6 dərəcə Şaxta, gündüz 5-10 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında gecə bəzi yerlərdə yağıntılı olacaq ehtimalı var. Gündüz yağmursuz keçəcək. Gecə 2-7 dərəcə Şaxta, gündüz 5-10 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə Şaxta, gündüz 0-5 dərəcə Şaxta olacaq. Mərkəz aranda yağıntısız hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 0-5 dərəcə Şaxta, gündüz 7-12 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın yağmursuz keçəcəyi bildirilir. Hərarət gecə 0-4 dərəcə Şaxta, gündüz 5-9 dərəcə isti. Dağlarda gecə 4-8 dərəcə Şaxta, gündüz 2 dərəcə Şaxtadan 3 dərəcədək isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağıntısız keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 0-3 dərəcə isti, gündüz 6-9 dərəcə olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə -3, gündüz 8 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.